Azərbaycanın Çin Xalq Respublikasındakı səfirliyində 20 yanvar hadisələrinin il dönümünə həsr olmuş anım mərasimi keçirildi. Çində yaşayan soydaşlarımızın və tələbələrin iştirak etdiyi tədbirdə 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Qanlı yanvar hadisələrinin tarixi köklərindən danışan səfir Əkrəm Zeynalı bildirdi ki, keçmiş SSR rəhbərliyi azadlıq və suverenlik uğrunda mübarizəyə qalxmış Azərbaycan xalqının istəyini boğmaq üçün 1990-cı ilin yanvarın 19-dan 20-sinə keçən gecə Bakıya hərbi birləşmələr yerdilməsinə, Əliyalın xalqın gülləbaran edilməsinə əmr verib. Qeyd olundu ki, 20 yanvar müasir tariximizdə ən qanlı günlərdən biri olmaqla yanaşı, eyni zamanda xalqımızın qəhrəmanlıq səhifəsidir. Sovet rəhbərliyinin azadlıq uğrunda mübarizəyə qalxan Azərbaycan xalqını silah gücünə susturmaq niyyəti insan tələfatı ilə nəticələnsə də, xalqımızın iradəsini qıra, azadlıq eşqini söndürə bilmədi. Vətənin azadlığını və suverenliyini qoruyaraq şəhid olan Azərbaycan xalqının mərd övladları parlaq qəhrəmanlıq sanlaməsi yaratdı. 20 yanvar hadisələri Azərbaycanın azadlıq və müstəqillik mübarizəsində həlledici rol oynadı və 1991-ci il oktyabrın 18-də Azərbaycan öz müstəqilliyini elan etdi. 20 yanvar hadisələrinin bu ilki anım mərasiminin əvvəlkilərdən fərqləndiyini vurğulayan Səfir Əkrəm Zeynallı qeyd etdi ki, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi altında silahlı qüvvələrimizin Qarabağı Ermənistanın işğalından azad etməsi 20 yanvar hadisələrinin qurbanları da daxil olmaqla bütün şəhidlərimizin haqq mübarizəsinin ədalətli yekunu oldu. Bu zəfər Azərbaycanın güclü liderə, qüdrətli orduya sahib olduğunu nümayiş etdirməklə yanaşı, beynəlxalq aləmdə ölkəmizə olan münasibət də xeyli dəyişib. Sonda 20 yanvar faciəsindən bəhs edən film nümayiş olundu. Azərbaycanda misli görünməmiş faciə yaşadı. Tədbir iştirakçıları hadisələrə əks etdirən foto sərgini izlədi.